22 noyabr bir grup könüllü cəbhə bölgəsindəki əskərlərə yardım apararkən onların avtomobili Qubadlı Laçın istiqamətində yolu azıb səhv gedib. Bu vaxt ermənilər mina atanla daha sonra Kalaşnikov və snayperlərlə atəş açıblar. Nəticədə 2 nəfər yaralanır, şofer Fəxrəddin Yaqubov və tanışı Üzeyir bəy isə itkin düşüb. Sonradan bəlli olur ki, onlar əsir götürülür. İtkin düşənlər barədə Qırmızı Xaç Komitəsinə məlumat verilir. Əsir götürülən Fəxrəddin dayı müharibə boyu gecə-gündüz ön cəbhədə əskərlərə yardımlar aparır və yaralıları daşıyır. Lakin atəşəsə baxmayaraq müharibənin dayandığı bir vaxtda ermənilər yaşlı sürücünü əsir götürüb, sonra isə vəhşicəsinə öldürüblər və dünən Azərbaycana onun meydini təhvil veriblər. Baxın, erməni vəhşiliyi budur. Allah rəhmət eləsin.